Salam değerli izleyiciler, size bugün Mərdəkanda çok güzel zövqlə tikilmiş bir bağ evini təqdimatını etmək istəyirik. Demək, bağ evi yerləşir Mərdəkanda məşhur Qoşaqala restoranının yaxınlığında. Torpağın ümumi sahəsi 24 sotdur. Bu hissədə hovuz yerləşir, göründüyü kimi. Həyəti göründüyü kimi tam yaşıllıqdır, səliqəli formada. Baxın, burada şam ağacları, dekorativ ağaclar və güllər. Buzun qarşısında söhbətgah və bu hissədə ağaclar. İndi isə evin daxilindən görüntüləri təqdim edirik. Bu hissədə girişdə bir zal mövcuddur. Burada sağ istiqamətdə mətbəxdir. Evin ikinci mərtəbəsində yataq otaqları yerləşir. Bu birinci yataq otağı. Burada ikinci yataq otağıdır. Nəhayət üçüncü böyük yataq otağı. Hətta bu iki hissədən ibarətdir bu yataq otağı. Evin qarşısında balkon, hansı ki bu həyətin birinci hissəsinə baxır. Bu növbəti balkondur, yataq otaqlarından çıxan, hansı ki həyətin ikinci hissəsinə, arxa hissəsinə baxır. Göründüyü kimi burada çox gözəl mənzərə var. İndi keçid edirik evin arxa hissəsinə. Ev tam torpağın ortasında tikilib. Həm önündə, həm də arxasında həyətyanı sahəsi mövcuddur. Göründüyü kimi burada da dekorativ ağaclar, təbii ağaclar mövcuddur. Kadrlardan da göründüyü kimi tam baxımlı həyətdir. Burada göründüyü kimi əkin sahəsidir. Meyvə ağacları mövcuddur. Burada növbə-növ, bütün növ meyvələr var. Əziz dinləyicilər, bir daha məlumat yenilənməsi edək. Demək, Mərdəkanın ən prestijli küçələrindən sayılan Güney Azərbaycan küçəsində Qoşaqala restoranı ilə üzbəüz istiqamətdə yerləşən 24 sot torpaqda yerləşən belə zövqlə tikilmiş xudmani bağ evidir. Evin sənədləri tam qaydasındadır. Həm torpağa, həm evə çıxarışı, yəni kupçası mövcuddur. Dəyərli izləyicilər, sonunda da bizi seyr etdiyiniz üçün təşəkkür edirik. Yeni təkliflərdə görüşmək üzrə, özünüzə yaxşı baxın.